yerden kapı çeçirdi. Kaz gelip kapının ağzına. Deyirler ki, şotçı kapı çeçirdi, 240 man. Kanalımıza müraciət edən Zərdar rayon sakini 1-ci qrup Əlil Azər Əskərov bildirir ki, onların yaşadığı kəndə yeni qaz xətti çəkilsə də onlara qaz xətti çəkilməsi üçün pul ödəməli olduğu deyilib. Vətəndaşın isə bunun üçün heç bir imkanı yoxdur. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Birinci grup Əskərov Azər Əskərov. Bizə bununla yazıb bildirirəm ki, kəndimizə qaz çəkib. Qaz gəlib qapının ağzına. Deyirlər ki, şotçı qapı çəkirdi, 240 man. Sonra gedin durbanı da alın, gətirin, bit çəkin. Mən də birinci grup əlləm, imkanım yoxdur. 350 man pensiya. Mən pensiyanın ailəmi dolandırırım, yoxsa qaz çəkin. Çəkiblər, qapını da qışalıb, odun yaranmıram ya bir şey. Dərdimizi kimə deyil, xahiş edirəm, bizə kömək edin.